Ermənistan hökuməti deyir ki, bu artıq ərazi məsələsi deyil. Onlar Dağlıq Qarabağı müstəqil dövlətə və ya Ermənistanın bir hissəsinə çevirmək iddiasında deyillər. Siz uzun müddətli perspektivdə suveren Azərbaycan dövlətinin bir hissəsi olacaqsınız. Bunu qəbul edirsinizmi? Sovet vaxtından 1988-ci ildən Arsaqda yaşayan ermənilər, arsaqlılar deyiblər ki, biz Azərbaycanın bir hissəsi olmayacağıq və onlar öz azadlıqları uğrunda mübarizə aparıblar və bütün doğru hüquqi və digər addımları atıblar. Və biz bugün dünyaya çox aydın bir sualla üst tuturuq. Deyirik ki, bizim öz müqəddəratını təyin etmək hüququmuz varmı? Xüsusilə də öz xalqının bütün insan haqlarını pozan dövlətdən. Ermənilər bir yana qalsın, Azərbaycan xalqının heç bir haqqı yoxdur. Madam ki, onlar bizim hüquq və ya müstəqillik əldə etməyimizlə belə davranırlar, etnik azlığın imkanlarını necə təsəvvür edirsiniz?